Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. 2022-ci ildə əmək haqlarında yüksək artımın qeydə alınması belə deməyə əsas verir ki, növbəti ildən pensiyalarda da böyük artım baş verəcək. Qaydalarından hər pensiyalar əmək haqlarında baş verən artım göstəricisinə uyğun olaraq indeksləşdirilərək artırılır. Əgər maaşlar 10% artıbsa, növbəti ildən pensiyalarda da 10%-lik artım olur. 2022-ci ildə maaşlarda artım sürəti böyükdür və aybay artım sürəti bir qədər də güclənir. Yanvar ayında maaşlar orta hesabla 10,3% artdığı halda, birinci rübün sonunda 13,4%, yanvar mayda 14%, ilin birinci yarısında isə 14,2% artıb. İlin əvvəlindən qeydə alınan dinamika göstərir ki, ilin sonuna doğru yaxınlaşdıqca maaşlarda artım sürəti böyür. Bunu nəzərə alaraq deyə bilərik ki, 2022-ci ilin sonunda maaşlarda artımın 15%-i keçməsi realdır. Bu ehtimalı irəli sürməyə faktiki əmək haqlarının rəsmiləşdirilməsi, eyni zamanda yüksək inflyasiya ilə əlaqədar maaşların artırılması əsas verir. 2022-ci ilin yanvar-iyun aylarında ölkə iqtisadiyyatında əmək haqqı ilə çalışan işçilərin orta aylıq nominal maaşı 827,1 manat təşkil edib. İlin sonuna qədər maaşlar təxminən daha 23 manat artarsa, o halda orta əmək haqqının artımı 15% olacaq. Maaşların 15% artması pensiyaların da bu qədər artırılması ilə nəticələnəcək. Məsələn, 250 manat pensiya alan şəxs əmək haqlarındakı artımın hesabına gələn ilin yanvarından 287 manat, 300 manat pensiya alan şəxs 345 manat, 350 manat alan şəxs 402 manat, 400 manat alan şəxs 460 manat və sairə məbləğlərdə pensiya alacaq.